Müğənni Nadir Qafarzadə sosial media hesabında xalq artistləri haqqında status paylaşır. Nadir Yeni il günü oynayaraq videosunu sosial media hesabında paylaşan və bu paylaşımından sonra çoxsaylı tənqidlərlə məruz qalan xalq artistləri haqqında bunlara yazır. Mənə elə gəlir ki, bir insanın üstünə bu qədər gətmək olmaz. Heç kim südən çıxmış alqaşıq deyil. Allahdan başqa bütün bəndələrin səhvi də var, günahı da var. O insan danışsın ki, heç bir səhvi və günahı yoxdur. Rəyanın o qədər gözəl işləri var ki, Həzəman əhterbli insanlarla yanaşanda olub. Belə baxanda mən Rəyə də heç vaxt yaxın münasibətdə olmamışam. Amma haqqında danışmaq lazımdır. Bu tənqidlərdən və başlıqlardan dözə bilməyib. Özünə qəsd etsə, nə qazanacaqsız? Bir övladı anasız qoyacaqsız. Əl çəkən insanlardan, rahat puloxun insanları. Başqasını qınamamışdan öncə düşünək görək biz kimi bu xaliqdə nə bu dövlətə nə xeyrimizdəyik. Rəyə rahat ol. Hər birimiz etdiyimiz əmələ görə Allahca cavab verəcək. Heç kimə alvəçi də yaranmamış ek ki kimizə qarışır da məhfuluq. Allah hər bir bəndəsinin mükafatını özü verir. Kimə layiqdir onu verir. Bunu ehtiyatsızlıq kimi qəbul etməyin dostlar. Rəyədən nə suyum nə də çörəyim gəlmir. Sadəcə bir Azərbaycan qadınına və anasına rəhmim gəlir. Rəyə olmasa başqası olsa belə etməyək bunu dostlar. Rəyə bilər, Allahı bilər.